Şəkidə isə paytaxtın müxtəlif ali məktəblərindən olan 60 gəncin iştirakı ilə Təmiz Şəhər naminə adlı yay məktəbi keçirilir. Keçirilən maarifləndirici düşərgə yaşıl sənaye, yaşıl iqtisadiyyat mövzularına həsr olunub. Sadəcə 5-ci olan yay məktəbinin mövzusunun yaşıl sənaye olaraq seçilməsi Prezident İlham Əliyevin 2014-cü ili məhz sənaye ili elan etməsi ilə bağlıdır. 500-ə yaxın ərizə verən gənc arasından seçilən 50-dən çox gəncə 5 gün boyunca ekologiya və iqtisadiyyat mövzusunda təlimlər keçirilir. Ətraf mühitə fayda verən iqtisadi layihələrin hazırlanma yolları öyrədilir. Sonuncu gün isə gənclər komandalara bölünərək öz yaşıl sənaye ideyalarını layihə halına salmağa çalışacaqlar. Qeyd edək ki, Təmiz Şəhər naminə yay məktəbi layihəsi İdeya İctimai Birliyi və Təmiz Şəhər Açıq Səhmdar Cəmiyyəti tərəfindən keçirilir. Biz düşünürük ki, bu formada gəncləri gələcəkdə təbiətə mənfi təsir göstərən biznes layihələrindən uzaq tutub, həm onların karyerasını qurub, həm gəlir əldə edərək, həm də ətraf mühitə dost şəkildə onların inkişafına səbəb olacaqdır.